Anar Əlizadə sənin var yox, Adnan Əhmədzadə sənin var yox. Sizi ayın 21-də Nəsruzi sikəcəmsiniz. Bax o, gəlin məhkəməyə. Məhkəməyə gəlməsən Rövnə Qabdullayev kim sənin arvadıdır? Anar Əlizadə məhkəməyə gəlməsən sənin anavı sikim Anar Əlizadə. Məhkəməyə gəlməsən Adnan Əhmədzadə sənin var yoxuvu sikim mən. Adnan Əhmədzadə sənin nə qədər qohumu var? Hamısının ağzını sikim qəhbəy balası qəhbəy. Sikim ölüyün görün Adnan Əhmədzadə. Sikim dilunun ağzını Adnan Əhmədzadə. Bundan sonra beləncinə. Qabil. Mən buradan demək istəyirəm ki Adnan Əhmədzadə atan Azərin ağzını sikim. Anavı sikim Adnan Əhmədzadə. Sən eləyənlərin var yoxun sikim Adnan Əhmədzadə. Rövnə Qabdullayev, yekə götür arvadlığı sikim sən. Şaqqa, şaq, şaqqa, şaq. Yaymalıdır, qışmalıdır. Yay vaxtı iyi gələr. Amma qışda yaxşı bir sikmək olar arvadlığı. Rövnə Qabdullayev, sikim var yoxuvu. Sikim atuvun ruhun Rövnə Qabdullayev. Sikim anuvun ruhun Rövnə Qabdullayev. Ölmədən hələ. Qəhbən balar bunu istəyirsiniz. Sikim Mehriban Əliyeva sənin ağzıvı. Sikim İlha. O nə qədər qəhbəsiz ki, bilər. Siz bir də sörsür, gözdən düşürsünüz. Qəhb, qandon, görürsünüz. Buna bax, buna bax.